torpağa bu daşa qan çilən şəhidim. Torpağı vətən edən yurt elən şəhidim. Dayanıb qəbrin üstündə qarşında baş əyirəm. Ana vətən bölünmə şəhidə röməz deyirəm. Xain düşmən qorxudan yalvararaq çöktünüz. Vətənə göz dikənin gözü çıxar dediniz. Adınızı tarixə qanla yazmışsınız siz. Dayanıb qəbrin üstə qarşında baş əyirəm. Ana vətən bölünməz, şəhid ölməz deyirəm. Yurdun hər qarşında şəhid qanı süzülür. Düşmənin əl ayağı bu yerlərdən üzülür. Qəbrin üstə hər səhər qərənfillər düzülür. Dayanıb qəbrin üstə qarşında baş əyirəm. Ana vətən bölünməz, şəhid ölməz deyirəm. Bir baxalar, şəhid qardaş, atan gəlib, anan gəlib. Sən gedəli gülüşləri, solan gəlib, donan gəlib. Anana bax, qucaqlayır, oxşar qara tellərini. Göz yaşı ilə sulanacaq, sənsiz olan illəni. Baxma məğrur duruşa, atan gizli qəm daşı. Anan üzməsin deyə, içində matım, alıb düşərərək. Allah rəhmət eləsin. Yaraq eləyirdi. Mən şəhidləri, onların qəbirləri nurla dolsun, ata-anaları can-can verilsin.